Hər birinizə salam. Hər vaxtınız xeyir olsun. Bu videoda bu oyuncağın sxemini sizlərlə bölüşürəm. Baxın, belədir. Ələ keçirilən oyuncaqdır. Yəni, baxın, əlimi belə keçirdirəm. Baş hissəyə də əl keçir, yəni barmaq keçir və qollara da. Və başı da hərəkət elətdirmək olur, qolları da hərəkət elətdirmək olur. Bu oyuncağı toxuyub uşaqlarınıza nağıllar danışa bilərsiniz, uşaqlarınızı əyləndirə bilərsiniz. Baxın, belədir. Ölçüsünü qeyd edim. Ölçüsü 25 cm-dir. Mənim toxuduğum sxemlə toxusa, sizdə də 25 cm alınacaq. Əlinizin sıxlığından, boşluğundan asılı olaraq bu 1-2 cm dəyişə bilər. Baxın, belədir. İndi isə lazım olanları sizə qeyd edim. Yəni, bu oyuncağı toxumaq üçün nələr lazımdırsa onları qeyd edim. Onları qeyd etməmişdən əvvəl kanalıma abunə ola bilərsiniz dəstək üçün. Videolarımı bəyənib, paylaşsaz çox sevinərəm. Dəstək olmuş olarsınız. İki rəngdən qeyd etdiyim kimi istifadə etdim. Qaşlarını, bu hissəni etmək üçün nazik ip lazımdır. Qəhvəyi rəngdə. Gözlər 18 mm-dir. Zərli gözlərdir. Və sindifon lazımdır. Sindifon, mən boncuk sindifondan istifadə etdim. Belə bunlardan istifadə etdim, bu boncuk sindifondan. Amma adi sindifondan da istifadə edə bilərsiniz. Oyuncağı toxumaq üçün mən bu iki ipdən istifadə etdim. İki əsas rəngdən istifadə etdim. Baxın, bu rənglər. İstifadə etdiyim ip velur iplərdir. Yəni, mənim qeyd etdiyim, indi deyəcəyim sxem velur ipləri üçün nəzərdə tutulub. Yəni, nazik ipdən etsəz fərqli alınacaq. Yəni, ölçüsü filan uyğun olmayacaq. Yəni, alınmayacaq. Ona görə də bu iplərdən istifadə edin. Yalnız Alize ilə toxumayın. Çünki Alize ilə toxusaz, Alize Veluti ipi var. Velur ip. O iplə toxumayın. O iplə toxusaz böyük alınacaq oyuncaq. Yəni, mən qeyd etdiyim milçə ilə iplə toxusaz eyni alınacaq. Deməli, bu iki ipdən istifadə etdim. Bunlar mənim istifadə etdiyim iplər, qeyd etdiyim kimi, velur iplərdir. Velur iplərdən valans ipi ilə, yarnart dolça ipi ilə bu iki ipdən istifadə edə bilərsiniz. Yəni, biraz keyfiyyəti yaxşı olan bu iki iplərdir. Qeyd etdiyim kimi, Alize ilə toxumayın. Alize çox qalındır. Bu sxemə görə böyük alınacaq o. Sonra istifadə etdiyim iki dənə göz, yəni bir cüt göz. Baxın, bunlar simli gözlərdir. Mən yaşıl rəngindən istifadə edəcəm. Ölçüsü isə, qeyd edeyim, ölçüsü isə 18 mm-dir. İynə lazımdır. Belə ucu küt olan iynə. Milçə 3.5 mm-dir. Məndə çox istifadə etdiyim üçün silinib. Qayçı lazımdır. Bu tip qayçılar çox rahatdır kəsmək üçün. Və belə. Ağ rəngdən başlayıram və 3 zəncir çəkirəm. 1, 2, 3. 3 zəncir çəkdim. İkinci ilməyə, yəni ikinci zəncirə 6 ədəd sıx iynə toxuyuram. 1. Bura marker qoyuram, yəni işarətləyici qoyuram ki, itirməyim, yəni ilməyi. Adi ipdən də istifadə edə bilərsiniz. 1, 2, 3, 4, 5 və sonuncu 6. 6 ədəd sıx iynə toxudum. İndi növbəti sıraya keçirəm. Baxın, ilk ilmə buradır. Növbəti sırada hər ilməyə cüt toxuyuram. 1 ədəd toxudum. Bura yenə sancağa qoyuram, itirməmək üçün yerin. 1 ədəd toxudum. Eyni ilməyə 1 ədəd daha toxuyuram. Sonra yenə növbəti ilməyə keçirəm. Bura cüt toxuyuram. Üçüncü ilməyə keçirəm. Burada cüt toxuyuram. Dördüncü ilməyə keçdim. Cüt toxudum. Beşinci ilməyə cüt toxudum və 6-cı ilməyə yenə cüt toxuyuram. İkinci sıra bitdi. İkinci sırada oldu 12 sıx iynə. Növbəti sıraya keçirəm.
Bunun yerinə mən nazik ipdən istifadə edəcəm. Hər dəfə bu sancağı tapıb çıxartmaq vaxt aparır. Ona görə də fərqli rəngli ipdən istifadə edəcəm. Vaxt aparmasın ona görə. Baxın, belə qoyuram sıra başlanğıcını. İpi qoyuram ki, yerini bilim. İndi növbəti sıraya keçirəm. Bu sırada isə bir tək bir cüt toxuyuram. Bir sıx iynə toxudum. İndi isə bir cüt toxuyuram. Yenidən bir tək toxuyuram. Bir cüt toxudum və bunu 6 dəfə təkrar edirəm. Bir tək bir cüt olaraq. Baxın, cüt toxudum. Yenidən bir tək bir cüt. Yenə bir tək bir cüt. Yenə bir tək bir cüt. Və sıra sonuna gəldim. Növbəti sıraya keçirəm. Heç bu ipi çıxartmıram. Belə qaytarıram. Baxın, belə. İndi növbəti sırada 2 tək bir cüt toxuyuram. 1, 2. 2 tək toxudum. Bir cüt toxudum. Yenidən 1, 2. 2 tək toxudum. Növbəti ilməyə cüt toxudum. Yəni cütün üzərinə cüt, təkin üzərinə tək toxuyuram. Baxın, bir tək, 2 tək, növbəti ilməyə cüt. Yenidən bir tək, 2 tək, növbəti ilməyə cüt. Yenə bir tək, 2 tək, növbəti ilməyə cüt. Yenə bir tək, 2 tək, növbəti ilməyə cüt. 2 tək bir cüt toxudum. Yəni burada oldu 24 sıx iynə. Burada oldu 24 sıx iynə. İndi növbəti sıraya keçirəm. Növbəti sırada 3 tək bir cüt toxuyuram. 1, 2, 3. 3 tək toxudum. Bir cüt. 1, 2, 3. 3 tək toxudum. Bir cüt. Yəni bunu da 6 dəfə təkrar edirəm. Sıra sonuna kimi 3 tək bir cüt toxuyuram. Oldu bir cüt. Yenidən 1, 2, 3. 3 tək toxudum. Bir cüt toxudum. 1, 2, 3. 3 tək toxudum. Bir cüt. Yenidən 1, 2, 3. 3 tək toxudum. Bir cüt toxudum. Baxın, oldu belə. Burada oldu 30 sıx iynə. Yəni burada saysam 30 sıx iynə var. Növbəti sıraya keçirəm. Bu sırada 4 tək bir cüt toxuyuram. 2, 3, 4. 4 tək bir cüt. Yenidən 1, 2, 3, 4. 4 tək toxudum. Yenə bir cüt. 1, 2, 3, 4. 4 tək toxudum. Bir cüt. Yenidən 1, 2, 3, 4. 4 tək toxudum. Bir cüt. Yenidən 1, 2, 3, 4. 4 tək toxudum. Bir cüt toxudum. Sonuncu 1, 2, 3, 4. 4 tək toxudum və bir cüt toxudum. Baxın, oldu belə.
Burada oldu 36 sıx iynə. Yəni sıra sonunda 36 sıx iynə var. Növbəti sıraya keçirəm. Bu sırada 5 tək bir cüt toxuyuram və bunu 6 dəfə təkrar edirəm. 2, 3, 4, 5. 5 tək toxudum. Bir cüt. Yenidən 1, 2, 3, 4, 5. 5 tək toxudum. Bir cüt. Yenə 1, 2, 3, 4 və 5. 5 tək toxudum və bir cüt. Yenə 1, 2, 3, 4, 5. 5 tək toxudum, bir cüt. Eyni qayda ilə 1, 2, 3, 4, 5. 5 tək toxudum, bir cüt toxudum və sonuncunu da edirəm. Bu sırada sonuncu artırma 1, 2, 3, 4, 5. 5 tək toxudum, sonuncuya cüt toxuyuram. Baxın, burada oldu 5 tək bir cüt və sıra sonunda, yəni bu sırada oldu 42 sıx iynə. Baxın, burada 42 sıx iynə var. İndi növbəti sıraya keçirəm. Baxın, burada sıra başlanğıcım qalıb. Baxın, düz toxunmuşam. Görürsünüz, bu sırayla geçsəm, sıra sonuna gəlmişəm. İndi isə növbəti sıraya keçirəm. Bu sırada isə 6 sıx iynə toxuyuram, bir artırma eləyirəm. Yəni 6 tək bir cüt toxuyuram. 1, 2, 3, 4, 5, 6. 6 sıx iynə toxudum, bir cüt toxuyuram. Yenidən. Yəni bunu 6 dəfə təkrar edirəm. Sıra sonuna kimi. 2, 3, 4, 5, 6. 6 sıx iynə toxudum, yenidən cüt toxuyuram. Növbətiyə keçirəm, yenidən 1, 2, 3, 4, 5, 6. 6 sıx iynə toxudum. Bir cüt toxuyuram. Yenidən 1, 2, 3, 4, 5, 6. 6 sıx iynə toxudum. Bir cüt toxudum. Yenə 1, 2, 3, 4, 5, 6. 6 sıx iynə toxudum. Və bir cüt toxuyuram. Yəni eyni ilməyə bir ədəd daha toxuyuram. Və sonuncunu edirəm. Bu sırada sonuncu. 2, 3, 4, 5 və 6. 6 sıx iynə toxudum. Bir cüt toxudum. Burada oldu 6 tək bir cüt. Yəni oldu 48 sıx iynə. Burada 48 sıx iynə var. İndi növbəti sıraya keçirəm və son sıradır. Bu artırma edəcəyim son sıradır. Bu sırada isə 7 sıx iynə toxuyuram, bir artırma edirəm. 2, 3, 4, 5, 6, 7. 7 sıx iynə toxudum. Bir cüt toxudum. Yenidən 1, 2, 3, 4, 5, 6, 7. 7 sıx iynə toxudum. Bir cüt toxudum. Yenə 1,
2. Yəni sıra sonuna kimi hər sırada 6 dəfə artırma edirəm. Yəni sıra sonuna kimi 6 dəfə, cəmi 6 dəfə artırma olunur. Burada da cüt toxuyuram. Cütün üzərinə cüt toxuyuram. Yenidən 1, 2, 3, 4, 5, 6, 7. 7 sıx iğnə toxudum və bir cüt toxudum. Yenə eyni qayda ilə 7 tək bir cüt toxuyuram. Bu arada YouTube kanalıma abunə olmağı unutmayın. Abunə olun ki, yeni sxemlər paylaşanda xəbəriniz olsun. Abunə olmaq ödənişsizdir. Əgər toxuduğum bütün oyuncaqlara baxmaq istəyirsinizsə, Instagram səhifəmə baxa bilərsiniz. Hansısa oyuncağın sxemi sizə maraqlıdırsa, rəylərdə yaza bilərsiniz. Bu videonun altında qeyd edə bilərsiniz. Və baxın, sıra sonuna gəldim. Yenə burada cüt toxudum. Yəni 7 tək bir cüt toxudum. Baxın, alındı belə. Belə alındı. İndi isə bu sıra sonunda oldu 54 sıx iğnə. Yəni burada 54 ədəd sıx iğnə var. Əgər toxumağa yeni başlayırsınızsa, mütləq hər sırada sayın. Sayın ki, sıx iğnələrin sayı düzgün olsun ki, sxemin davamı da sizdə düzgün alınsın. İndi isə bundan sonra artırma azaltma etmirəm. Heç bir artırma azaltma etmədən 11 sıra düz toxuyuram. Yəni hər sırada 54 sıx iğnə olmaqla 11 sıra düz toxuyuram. İndi o hissəni videoya çəkməyəcəm, video çox uzun olmasın. İndi 11 sıra düz toxuyub geri qayıdacağım. Bunu sıra başlanğıcına qoyuram və 11 sıra, baxın, bir krok etdim, buraya gəldim. Bu oldu birinci sıra. Bunu 11 dəfə təkrar edirəm. 11 sıra toxuyub geri qayıdıram. Və 11 sıra artıq düz toxudum. Baxın, sayım buradan artırmadan sonra 11 sıra toxudum. 1, baxın, bu sonuncu cüt idi. Bundan sonra sayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 sıra düz toxudum. Yəni heç bir artırma, azaltma etmədən 11 sıra toxudum. Burada 54 sıx iğnə var idi. Yəni o dəyişmədi. Elə 54 sıx iğnə olaraq da qaldı. İndi gözlərini birləşdirəcəm. Gözlərini baxın, alt hissədən sayıram. Bunu elə eləyirəm, arxa hissədə qalır. Aşağı hissədən sayıram. Belə iğnə götürdüm. Aşağı hissədən sayıram 7 və 8-ci sıra arasına. 1, 2, 3, 4, 5, 6, 7. Ortaya bir iğnə belə batırıram. Fərqli rəngdə edim, görünsün. Baxın, bu 7-ci sıradır. 1, 2, 3, 4, 5, 6, 7. 7 ilə 8 arasına taxacağım gözləri. İndi gözləri belə zəri, yəni kağızı belə edirəm. Üzərində belə kağız da var, bunu soyuram. Baxın, belə digər gözü də düzəldirəm. Və üzərini soyuram. Bunları Temudan sifariş eləmişdim. Baxın, belə üzərində klonka da gəlib, yəni çizilmaması üçün. İndi gözlər arasında 7 sıx iğnə olmalıdır. İndi gözün birini, baxın, 1, 2, 3, 4. Burada qurçaqla yer edim. Baxın, bura taxdım. Digərini isə sayıram. Gözdən sonra 7 ədəd olsun. 1, 2, 3, 4, 5, 6, 7. Baxın bura. Bu isə digər göz. Məndə zərli gözlər belədir. Bu hissələri biraz, zər hissələrin, burası biraz qalındır, burası nazikdir.
İndi bunun arxa hissələrini də birləşdirirəm. Baxın belə. Möhkəm edirəm, göz oturur içəri. Görürsünüz, keçdi içəri. İndi bunu da gözün formasını düzəldirəm. Belə. Və bunu taxıram. Baxın, möhkəm taxdım. Buradan göz tərpənməyəcək. Bildiniz, möhkəm oldu. Yəni içəri keçdi. Baxın, göz bilinmir. Mən bundan öncəki videolarımdan birində dovşan toxumuşdum. Orada bunun bir hissəsini kəsmişdim, tərsinə yerləşdirmişdim və göz biraz çöldə idi. Elə də edə bilərsiniz, belə də. Yəni onda da çıxmır gözlər. Bu halda da çıxmır. İndi bu oyuncaqda belə etdim mən. İndi isə, baxın, gözlər belədir. İndi isə başlayıram azaltmağa. Azaltmanı necə edirəm? Baxın, sıra sonuna gəlmişəm. Bu iynə artıq lazım deyil. Artıq azaltmağa başlayıram. Azaltmanı isə belə edəcəm. 4 sıx iynə toxuyuram, bir azaltma edirəm. Və bunu 9 dəfə təkrar edirəm. 1, 2, 3, 4. 4 sıx iynə toxudum, bir azaltma edirəm. Baxın, azaltmanı belə edirəm. Yenidən 4 sıx iynə toxuyuram. 1, 2, 3, 4. 4 sıx iynə toxudum. Bir azaltma etdim. Bir də 1, 2, 3, 4. 4 sıx iynə toxudum. Bir azaltma etdim. Təkrar edirəm. 1, 2, 3, 4. 4 sıx iynə toxudum. Bir azaltma etdim. 1, 2, 3, 4. 4 sıx iynə toxudum. Bir azaltma etdim. 1, 2, 3, 4. 4 sıx iynə toxudum. Yenidən azaltma etdim. 1, 2, 3. Yəni bu sırada cəmi 9 dəfə azaltma edəcəm. 4 tək bir azaltma edirəm və bunu 9 dəfə təkrar edirəm. 1, 2, 3, 4. Azaltma etdim yenidən. 1, 2, 3, 4. 4 sıx iynə toxudum. Bir azaltma etdim. Əgər ipi qoyduğum yerdə azaltma ilə bitirdimsə, deməli düz toxumuşam. Yəni sayılarda itirməmişəm, heç birin ilmə itirməmişəm. Əgər sizdə düzgün gəlmədisə, ilmələri sayın. Deməli hardasa ilmə itirmisiniz. Yəni toxumamısınız. İndi bundan sonra isə növbəti sıraya keçirəm. Bu sırada isə baxın, burada saysam 45 ədəd sıx iynə var. Baxın, bu sırada hal-hazırda 45 ədəd sıx iynə var. İndi növbəti sıraya keçirəm və bu sırada yenə azaldacağım. Bu sırada isə 3 sıx iynə toxuyuram, bir azaltma edirəm. Və bunu 9 dəfə təkrar edirəm. 1, 2, 3. 3 ədəd toxudum. Bir azaltma edirəm. Yenidən 1, 2, 3. 3 sıx iynə toxudum. Bir azaltma. Eyni qayda ilə 1, 2, 3. 3 sıx iynə toxudum. Bir azaltma. 1, 2, 3. 3 sıx iynə toxudum. Bir azaltma etdim. 1, 2, 3.
3 sıx iğnə toxudum. 1 azaltma etdim. 1, 2, 3. 3 sıx iğnə toxudum. 1 azaltma. 1, 2, 3. 3 sıx iğnə toxudum. 1 azaltma etdim. 1, 2, 3. 3 sıx iğnə toxudum. Yenidən azaltma edirəm. Yəni cəmi 9 dənə azaltma edirəm sıra sonuna kimi. Baxın 3 sıx iğnə toxudum. Yenidən azaltma etdim. Bir dəqiqə. Azaltma etdim. Və sıra sonuna gəldim. Baxın düz oldu. İndi növbəti sıraya keçirəm. Bu sırada qaldı 36 sıx iğnə. Baxın burada 36 sıx iğnə var hal-hazırda. İndi növbəti sıraya keçirəm. Bu sırada yenə azaltma edəcəm. Bu sırada isə 4 sıx iğnə toxuyuram, 1 azaltma edirəm. Və bunu bu dəfə 9 dəfə yox, 6 dəfə təkrar edirəm. Yəni 4 tək 1 azaltma edirəm. Bunu 6 dəfə təkrar edirəm. 1 ədəd toxudum. 2, 3, 4. 4 ədəd toxudum. 1 azaltma edirəm. Yenidən 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 azaltma etdim. 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 azaltma etdim. Yenə 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 azaltma etdim. 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 azaltma etdim yenə. Qeyd etdiyim kimi bu sırada 6 dəfə azaltma edirəm. 1, yəni cəmi 6 dəfə olur. 2, 3, 4. 4 sıx iğnə toxudum. Yenidən azaltma etdim. Bu da oldu 6-cı azaltma. Baxın sıra sonuna gəldim. Baxın belə. Belə olur. Yəni belə düz sayılmır. Baxın ipi hara qoymuşamsa ora. Belə. Bu sırada oldu 30 sıx iğnə. Baxın burada 30 sıx iğnə var. İndi artıq bu sıradan etibarən rəngi dəyişəcəm. Necə dəyişəcəm? Yəni bu oyuncaqdır, düzdür? Baxın belədir də. İndi bunun bu hissədən həm bədən hissəni toxuyacağam, həm də ki başın iç hissəsini toxuyacağam. Yəni iki rənglə toxuyacağam. Bir digər rənglə, bir də ki bu rənglə. İndi birinci bu rənglə toxuyuram, amma blo olaraq toxuyuram. Blo nə deməkdir? Yəni ilmənin içəri qatından. Baxın bu ilmədir, düzdür? İlmənin içəridəki qatından toxuyuram. Üst qatı qalır. İndi onu necə edirəm? İpi qoyuram bura. İndi bu sırada 3 tək bir azaltma edirəm. Baxın, ilmələrin altdakı qatından. Yəni üst ilmədən bütöv toxumuram. İlmənin alt qatından, arxadakı qatından. 1, 2, baxın görürsünüz üstə qalır. 3. 3 ədəd toxudum. 3 ədəd toxudum. İndi bir azaltma etməliyəm axı. Azaltmanı necə edirəm? Bir ilməyi boş saxlayıram, digərini toxuyuram. Baxın, yenə hamısını, bu sıranın hamısını ilmənin arxa qatından toxuyuram, üst qatından yox. İndi yenə 1, 2, 3. 3 sıx iğnə toxudum. İndi burada azaltma etməliyim. Bir ilməni boş saxlayıram, digərini götürürəm. Yenidən 1,
2, 2 sıx iğnə toxudum, 3, 3 sıx iğnə toxudum. İndi yenə bir ilməni boş saxlayıram, digərini toxuyuram. Yenə qeyd etdiyim kimi blok olaraq toxuyuram. Görürsünüz, ilmələrin üstləri qalıb, üst qatları qalıb. Baxın. Baxın, bax bunlar. Bax bunlar ilmələrin üst qatlarıdır. Yəni bizə tərəf olan flowlardır. Baxın, bunlar qalmalıdır. İndi yenə toxuyuram. Blok olaraq toxuyuram. 1, 2, 3. 3 ədəd sıx iğnə toxudum. Burada azaltma etməliyəm. Ona görə bir ilməni saxlayıram, digərinə keçirəm. Yəni arada bir ilmə buraxıram. Yenidən 3 sıx iğnə toxuyuram. 1, 2, 3. 3 ədəd toxudum. İndi yenə azaltma edirəm. Yəni bir ilməni buraxıram, digərini toxuyuram. İndi sonuncu 1, 2, 3. 3 ədəd toxudum. Bir ilmə boş saxlayıram. Baxın, bunu toxuyuram və sıra sonuna gəldim. Burada oldu 24 sıx iğnə. Baxın, hal-hazırda burada 24 sıx iğnə var. İndi nə edirəm? İndi başını doldurmalıyam. Başını doldurmamışdan əvvəl digər rəng ilə bu qıraqdakını toxuyuram. Toxuyuram ki, sonra doldurandan sonra belə çətin olacaq. İlmələr tam görünməyəcək. Baxın, belə. Hansı ki qatları saxlamışdım üstdəkiləri. Həmin hissədən toxuyuram. 2 zəncir çəkirəm, ipi doluyuram. Eyni yerə bir ədəd trabzan toxuyuram. Baxın, oldu belə. Bir ədəd oldu trabzan. Bu oldu 1. Bu 1 sayılır, 2 yox. Yəni bu sayılmır. Çəkdiyim zəncir sayılmır. Bu oldu 1. İndi hansı ki bu sırada ilmələrin iç qatlarına, yəni içəri qatlarından toxudum, üst qatları qaldı axı. İndi həmin qatların hər birinə trabzan toxuyuram. Və burada 30 ədəd idi. İndi 30 ədəddə trabzan toxuyuram. Yəni hər ilmənin üzərinə, hər bu qatın üzərinə bir ədəd trabzan toxuyuram. O da eləyir 30 ədəd. Bir ədəd toxudum. 2. Belə qatlayanda baxın, belə çıxır. 3, 4, 5, 6, 7, 8, 9, 10, oldu 10, 11, 12, 13, 14, 15, 16, 30 ədəd olmalıdır. 16, 17, 18, 19, 20. Əgər sonda 30 ədəd olmasa, bir artıq və yaxud da bir əskik gəlsə, arxa hissədə onu düzəltmək olar. İndi onu deyəcəm. Əgər məndə də elə alınsa, onu deyəcəm. 20 ədəd oldu. 21, 22, 23, 24, 25, 26,
27, 28, 29 və 30. Bu da oldu 30. 30 sıx iğnə yox, trabzan oldu. 30 ədəd trabzan. Əgər sizdə məsələn 31 alınsa və yaxud da 29 alınsa, 31 alınsa, ola bilər ki, hansısa ilməni arada itirmisiniz və s. Alınsa, burada azaltma edin ki 30 olsun. Əgər 29 alınsa, axırıncıya düşür toxuyun ki 30 olsun. Ola bilər burada ilmə itirəsiz filan, ona görə deyirəm. Yəni bir də sökməyəsiniz. Məndə 30 ədəd oldu. İlk ilmək ilə ilmək sürüşdürmə edirəm. Və 2 zəncir çəkirəm. 1, 2. 2 zəncir çəkirəm və bu rəngi saxlayıram. İndi bu oyuncağın içərisini doldururam. Bu ipi, baxın. Bu qəhvəyi olan ipi içəri keçirdirəm. Baxın belə. Və bu hissədə düyün edirəm bunu. Hər hansı bir ilməkdən keçirdib. Başqa bir qurçaq götürürəm. Baxın belə bunu keçirdirəm ki, düyün edim, sökülməsin. Baxın belə. Qalır içərdə bu. Artıq o lazım deyil. İlməni biraz belə edim. İndi içərisini doldururam oyuncağın. Bunun içərisinə biraz başı böyük olduğu üçün sindifon çox gelir. Doldururam. Tam doldururam artıq başı. Hələ boşdur. Baxın, başdan doldururam, boşluğa geçirəm. Əlimlə doldurduqca da belə böyrlərə doğru edirəm ki, yan tərəflərə doğru edirəm ki, yəni formasını alsın həm də baş. İçərisi hələ çox boşdur. Tam doldurmalıyam başı. Baxın, hələ boşdur. Yəni çox gedir buna sindifon. Əlimlə dediyim kimi düzəldirəm. Çox belə kipdə doldurmuram. Niyə? Çünki bunu başın hərəkət etdirmək lazımdır. Əl ağırlıq eləməsin. Bu oyuncağın üzərinə, yəni üzünə daha doğrusu, yəni düzəldəcəm. Üzünün formasını, onu sonda edəcəm. Hələ ki başı doldururam. Əlimlə görürsünüz, yan tərəflərə doğru edirəm ki, başı yumruğu alınsın. Baxın belə. Bu hissəni də biraz doldurum. Sonuncu dəfə 3 tək bir azaltma etdim. Və 3 tək bir azaltma edəndən sonra 24 sıx iğnə qalıb, ağ rəngdən olan ipi deyirəm. Yəni sıx iğnə toxumuşdum o hissəni. Trabzanı yox. Və məncə yaxşıdır artıq. Baxın belə. Bir də ki, barmaq keçməli daxı belə orta hissəsinə, başını hərəkət etdirmək üçün. Ona görə də biraz yan tərəfləri eləyirəm ki, orta hissə biraz boş qalsın. Baxın belə. Bu hissəni biraz doldururum, ağız hissəni. Baxın belə edirəm. Baxın belə. Yumru alındı artıq. İndi isə yenidən azaltmağa başlayacağım. Bunu da doldurum. Biraz sindifon qalıb, onu da qoyum. Qeyd etdiyim kimi, orta hissədən barmaq keçməlidir ya, başı hərəkət etdirmək üçün. Ona görə böyrləri də doğru edirəm ki, yəni orta hissə biraz boş qalsın. İndi bundan sonra ağ iplə davam edirəm. Bu ipi kəsmirəm amma. Bunu kəsmirəm. Sadəcə indi bu hissəni bitirmək üçün
Yenə bu sırada azaldacağam. Bunun üçün necə edirəm? Baxın, bu sıra başlanğıcımdır. Bura fərqli rəngdə ip qoyuram və bu sırada 2 tək bir azaltma edirəm. Baxın, ağ rənglə olanda. Bir dəqiqə. 2 sıx iynə toxuyuram. 1 2 2 sıx iynə toxuyuram. Azaltmanı yenə həmişəki qayda ilə baxın belə üst qatlardan götürürəm. Bir azaltma etdim. Yenidən 2 sıx iynə toxuyuram. 1 və 2. 2 sıx iynə toxudum. Bir azaltma etdim. Bunu 6 dəfə təkrar edirəm. Yəni 2 tək bir azaltma edirəm 6 dəfə. Yenidən içərisini doldurduğum üçün biraz çətin olur toxumaq. 1 2 2 sıx iynə toxudum. 1 azaltma etdim. Yenidən 1 2 2 sıx iynə toxudum. 1 azaltma edirəm. Sonra yenə 2 sıx iynə toxuyuram. 1 2 2 sıx iynə toxudum. 1 azaltma edirəm. Yenə 2 sıx iynə toxuyuram. Burada olmalıdır 18 sıx iynə. Baxın, burada 18 sıx iynə olmalıdır. İndi növbəti sıraya keçirəm. Növbəti sırada isə 4 tək bir azaltma edirəm. Yəni 4 sıx iynə toxuyuram. 1 2 3 4 4 sıx iynə toxudum. Bir azaltma edirəm və bunu 3 dəfə təkrar edirəm. Baxın, burada 15 sıx iynə qalmalıdır. Sayım. Yəni son sırada 4 tək bir azaltma etdim və bunu 3 dəfə təkrar etdim. Yəni sonuncu sırada 3 dənə azaltma etmişəm. İndi isə heç bir artırma azaltma etmirəm. 11 sıra artırma azaltma etmədən düz toxuyuram. Yəni burada 15 sıx iynə var. Onu 11 sıra təkrar edirəm. 11 sıra düz toxuyub yenidən qayıdıram. Və artıq 11 sıra düz toxudum. Heç bir artırma azaltma etmədim. Burada 15 ədəd sıx iynə var. İndi bu sırada 7 ədəd ard-arda azaltma edirəm. 1 2 3 4 5 6 7 7 ədəd azaltma etdim. Növbəti ilmək ilə ilmək sürüşdürmə edirəm. Bir zəncir çəkib ipi kəsirəm. İpi çox uzun da kəsmirəm belə. Bu qədər bəs edir və bu hissəni doldurmuram qətiyyən. İndi bunu necə edirəm? İynəni götürürəm. İlmələrin üst qatlarından, baxın, birindən belə, birindən içərdən. Buradan içəri, içərdən çölə. Baxın, belə içəri, digər ilmədən çölə. İçəri, digər ilmədən çölə. Ehtiyatla dartıram bunu. Belə. Möhkəm dartmayın bu ipləri. Bu ipi möhkəm dartanda qırılır. Və burada bir düyün kimi, yəni elə edirəm ki, artıq bura sökülməsin. Baxın, belə. Və
belə bir yerdən çıxardıram. Baxın belə. İndi isə bu rəngdə, baxın bu rəngdə bir ip götürürəm. Baxın belə. Bu məndəki Alize Baby Pestdir. Amma yəni istənilən ipdən istifadə edə bilərsiniz. Məndə uzun belə bir iynə var. Bundan istifadə edəcəm. Baxın belə 2 qat edirəm. Baxın təpə hissədən elə edirəm ki, heç ara ilişməsin. Baxın belə. Buradan çıxardıram. Baxın belə məsafə qoyuram. Yenə qeyd etdiyim kimi iynə heç ara ilişməsin. Və yenə eyni yerdən çıxardıram. Və ipi kəsirəm. Dəqiqə. İndi bunu elə etməliyəm ki, içəri keçsin bu. Baxın, bu içəri keçməlidir. Bunun üçün də belə dəmir. Baxın, belə. Bura barmağımız keçməlidir. Belə başı hərəkət elətdiririk. Bu barmaqlarımız qollara keçəcək. Bu barmağımız isə başda olacaq. Başı hərəkət elətdirəcək. Baxın, bunu belə keçdi. Baxın, belə. Bunu, yəni buradan düyünləməsək də, bu onsuz da buradan çıxan deyil. Yəni çıxa bilməz. Bunu düzəldirəm biraz. Yəni əlimlə düzəldirəm ki, bu hissə hamar olsun. Baxın belə. Alındı artıq. Bu hissə hazırdır. Və burada da burada arada ilmə saxlamayın. Bir dəqiqə. Baxın, burada bu iki ipin arasında ilmə saxlamayın. İlmə saxlasaz, bunu düyünləyəndə başı dartacaq içəri. Bildiniz, bu hissə keçəcək içəri. Onda da pis görünür. Ona görə də onu elə eləyin ki, arasında ilmə olmasın, eyni yerdən çıxsın. Baxın, məndə arada ilmə qalmadığı üçün, yəni başı bu hissəsi içəri batmır. Bu ipi də keçirdirəm içəri. Baxın, belə. Alındı belə. Bu hissə də hazırdır. Baxın, olur belə. Üzün formasını hələ düzəldəcəm. Üzü hazır deyil. İndi isə keçirəm bu hissəyə. Bu ipi də. Baxın, belə. İndi bu sırada, indi qəhvəyi rənglə, bu rənglə davam edirəm. Artıq bu əlimizin bu hissəsi olan hissəyə keçirik. Yəni əlin, baxın, belə baş barmaq bura keçir. Yəni bu barmaq belə keçdi. Qeyd etdiyim kimi bu barmaq ilə bu barmaq olacaq qolları və yaxud da bu barmaq. İndi sizdən asılıdır. Bununla da belə başı hərəkət elətdirəcək. İndi isə baxın, bu əlimizi tutan hissəsini toxuyuram. İndi onun üçün əvvəlcə bunu toxumuşdum. Sizə əgər rahat olsa başı tam toxuyub, sonradan bunu üzərində toxuya bilərsiniz. Və yaxud da ki, mənim elədiyim kimi də eləyə bilərsiniz. İndi artıq keçirəm növbəti sıraya. Bu sırada bir tək bir cüt toxuyuram və bu sıradan etibarən hamısını trabzan olaraq toxuyacağım. Yəni sıx iynə artıq bitdi. Hamısını trabzan olaraq toxuyacağım. İndi bir tək bir cüt toxuyuram. Baxın, dibdəki ilmədən başlayıram. Bir trabzan toxudum. İndi növbəti ilməyə cüt toxuyuram. Baxın, bir, eyni ilməyə 2. Yenidən bir tək, bir cüt. Və bunu 15 dəfə təkrar edəcəm. Bir tək toxudum. İndi bu ilməyə cüt toxuyuram. Yenidən
bir tək növbəti ilməyə cüt. Yenidən bir tək növbəti ilməyə cüt. Bu sırada 30 trabzan var idi. İndi bu artırmaları edəndən sonra olacaq 45 trabzan. Yəni bir tək bir cüt toxuyuram. Yəni 15 dəfə artırdığım üçün olacaq 45 trabzan. Bunu belə toxuyuram. Bir tək bir cüt. Yenidən bir tək bir cüt. Yenə bir tək və bir cüt. Yenə bir tək bir cüt. Bir tək və bu ilməyə cüt. Bir tək bir cüt. Əli tam tutması üçün bu hissəni baxın enli edirəm. Yenidən bir tək bir cüt. Və toxuyanda çox boş toxumayın, böyük alınır yoxsa. Bir tək bir cüt. Yenidən bir tək bir cüt. Və sonuncu bir tək və bir cüt. Baxın belə. İlk ilmə ilə ilmək sürüşdürmə edirəm. 2 zəncir çəkirəm. Baxın belə alındı. Qeyd etdiyim kimi hələ üzünü düzəldəcəm. Baş hissə hələ hazır deyil. İndi isə qol hissələrini qoyacağam, qol yerlərini qoyacağam. Onun üçün də necə edirəm? Baxın, indi ilmələri sayacağım sizin üçün. Amma ki, belə mənasını qeyd edeyim. Baxın, budur. Düzdür, üzü mənə doğru baxır. Çünki toxucuların əlinin sıxlığından, boşluğundan, yəni boş toxumağından, sıx toxumanın asılı olaraq bu ilmələrin yeri sizdə yaxşı olmaya bilər. Yəni mənası necədir deyim, budur. Bu bizə doğru baxır, düzdür. Bunu, bu hissəsini elə edirəm ki, qolun biri bura düşsün, əlbəttə ki, biri bura. Baxın, qol yerində 6 zəncir boş saxlamalıyam. Bildiniz, yəni 6, daha doğrusu 6 ilmə boş saxlayıb 6 zəncir çəkməliyəm. İndi baxın, belə edim də. Baxın, belə tutdum, düzdür. Baxın, bir qolu düşməlidir bura. Bir qolu burada. Digər qolu da, baxın, belə edirəm. Baxın, digər qolu da düşür bura. Yəni, tən ortasını tapıram. Baxın, belə. İndi toxumağa başlayıram. Qol yerlərini qoyacağam. Bunun üçün də indi sayıram ilmələri. İstəsəz siz də bu sayla edə bilərsiniz. Amma qeyd etdiyim kimi mənası belədir. Yəni, bunları qoyuram qırağa, belə. Yəni, qol yerlərini bilmək üçün. Amma yenə də ilmələri sayıram.
Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 11. 11 ədəd trabzan toxudum. Baxın, bu taxdığım sancağa 2 ilmə qalıb. 11 ədəd toxudum, ipi doladım və 6 zəncir çəkirəm. 1, 2, 3, 4, 5, 6. 6 zəncir çəkdim. İndi, baxın, bu sancaqdan sonra 2 dənəsi qalmışdı. 6 zəncir çəkdim. İndi isə 6 dənə ilmə sayıram. Baxın, bu toxuduğumu saymıram. 1, 2, 3, 4, 5, 6. 6 ədədi saydım. 7-ciyə toxuyuram. Baxın, 7-ciyə. Bura ipi doluyuram və 7-ciyə toxuyuram. 1 ədəd trabzan toxuyuram. Baxın, oldu belə. 1 ədəd toxudum. İndi yenə sayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. Baxın, burada isə 3 dənə ilmə qalır. 1, 2, 3. Sancağa kimi 3 dənə ilmə qalır. 1, 2, 3, 4, 5, 6. 6 zəncir çəkdim. İndi bunu çıxardıram. İndi 6 ilmə yenə sayıram. 1, 2, 3, 4, 5, 6. 6 ilmə saydım. 7-ciyə trabzan toxuyuram. Oldu 1, 2, 3, 4, 5. Baxın, oldu belə. Və ilk ilmə ilə ilmək sürüşdürmə edirəm. Bu axıra kimi belə olur. Yəni ilmək sürüşdürmə edib 2 zəncir çəkirəm. Baxın, alındı belə. Bu oldu qol hissələri. İndi isə bu zəncirlərin üzərinə də toxuyacağam və davamını düz toxuyacağam. İndi bunu göstərim. 45 ədəd olmalıdır. 45 ədəd trabzan. Baxın, belə toxuyuram. Hər ilməyə 1 ədəd. Artıq saymıram bunu. Baxın, belə toxuyuram. Hər ilməyə 1 ədəd toxuyuram. Yəni, heç bir artırma, azaltma etmirəm. Baxın, belə toxuyuram. İndi qolun üzərini göstərim, necə toxuyuram zəncirin üzərinə. Baxın, toxudum belə. Son ilməyə gəldim. İndi zəncirin üzərinə 6 zəncir çəkmişdim axı. Hər zəncirin içərisinə
Bir ədəd trabzan toxuyuram. Baxın birinci zəncirə. Bir ədəd trabzan. 2 3 4 5 və 6. 6 ədəd trabzan toxudum. Baxın, zəncirin üzərinə 6 ədəd trabzan toxudum. İndi artıq davamını isə yenə hər ilməyə bir ədəd trabzan toxuyuram. Yenə qola gələnə qədər hər ilməyə bir ədəd trabzan toxuyuram. Sonra isə yenə qolun üzərinə burada 6 zəncir çəkmişdim. 6 ədəd trabzan toxuyacağım zəncirlərin üzərinə və burada sonda ilmək sürüşdürmə edəcəm. 2 zəncir çəkəcəm. Və bunu, yəni düz adi hər ilməyə bir ədəd toxuyuram, yəni trabzan. Video uzun olmaması üçün burada kəsəcəm videonu. Baxın, bura kimi gələcəm. İlmək sürüşdürmə edib 2 zəncir çəkəcəm. Və bundan sonra, yəni bu sıranı bitirəndən sonra 7 sıra düz toxuyuram. Yəni heç bir artırma, azaltma etmirəm. Hər sırada 45 trabzan olmaqla 7 sıra düz toxuyuram. İndi onu toxuyub geri qayıdıram.